Bir hədisdə İmam Sadiq əleyhissalama yaxınlaşırlar, deyirlər, Tanrını mənə sübut elə və deyir ki, gəmi yolculuğuna çıxmışammı? Deyir, bəli, çıxmışam. Deyir, olubmu ki, orada belə bir güclü tufana düşəsən və əlin hər bir yerdən üzülə və əlin hər yerdən üzülən zaman içindən bir nida gələr ki, məni xilas edəcək bir qüdrət var və o məni xilas edəcək və sən həmən anda onu çağırasan. Elə bir hal olubmu? Deyir, bəli, elə bir hal olub. Deyir, bax, o Tanrıdır. Yəni, öz adını Tanrı sənin qəlbivə yazıb, o adı da sən neynəsən də heç bir halda silə bilməzsən. Həyatının bəzi hallarında o psixoloji faktorlar, pərdələr gedəndə o baş qaldırır. O səsi sən tamlığı ilə eşidirsən. Həyatımın elə bir halları olub ki, orada bu səfərlərdə elə bir şeylə qarşılaşırsan və orada artıq deyirsən ki, yəni bir qüdrət var ki, o mənim əlimdən mütləq olaraq tutacaq.